arkadaşlar. İnnelhamdülillah, nehmaduhu ve nesta'inuhu ve nestağfiruhu. Ve na'udhu billahi min şururi enfusina ve min seyyiati amalina. Men yehdihillahu felâ mudille lah ve men yudlil felâ hâdiye lah. Ve eşhedü en la ilahe illallah vahdehu la şerike lah. Ve eşhedü enne Muhammeden abduhu ve rasuluh. Allahümme salli ve sellim ve barik ala nebiyyina Muhammed ve ala alihi ve sahbihi ecma'in. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي اما بعد Əziz qardaşlar, mən Allah'a həmd olsun ki Allah təala bizlərə bir yerə yığılmağı nəsib eləyib. Və gələr hər dəfə çalışa bu yığıncaqlarımız faydalı olsun. İstirahətə çıxsaq da müəyyən bir Nəyisə görəsə çıxsaq, biz toydur, əqiqdir və s. məsələlər, məclislər, nə olursa olsun, sonda Allaha zikr etmək lazımdır. Çünki bir qövm ki, Allah zikr etmədən məclisdən qalxarsa, bilirsiniz ki, leş qabağından qalxmış kimi sayılar. Allah təala bizi belə məclis əhlini eləməsin. Onun üçün Allahın bu verdiyi nemətlərdən faydalandıqdan sonra, dincəlikdən sonra da bir balaca da Allaha zikr etmək lazımdır. Faydalanmaq lazım, xatırlatmaq lazımdır. Bilirsiniz ki, qabaqdan Ramazan ayı gəlir, az qalıb. Və hər bir müsəlman gələ Ramazan gəlməmişdən qabaq ona hazırlaşsın. Hazırlaşsın ki, Ramazanda onun üçün rahat olsun ibadətlər. Və Ramazandan qabaq da bilirsiniz, Şaban ayında oruclar var. Peyğəmbər sallallahu əleyhi və səlləm ən çox tutduğu oruc Ramazandan savayı Şaban ayında tutduğu oruclardır. Necə sələflər Şabanla çoxlu qiraət eləyərlər, çoxlu Quran oxuyardılar. Sanki Ramazana hazırlıq kimi. Və Ramazan ayında hər bir müsəlman səbirsizliklə gözləyir. Hər bir sadiq mömin, ixlaslı mömin, təqvalı mömin, özünü tərbiyələndirmək istəyən, bu mövsümlərdən faydalanmaq istəyən hər bir mömin bu ayı səbirsizliklə gözləyir. Bu möminlərin sifətlərindəndir. Onlar üçün aclıq bir şey deyil. Onlar üçün ibadətlərdən, çoxlu ibadət etmək və bunlardan yorulmaq olmazsa heç bir şey deyil. Əksin, onlar bundan həzz alarlar. Sadiq möminlər, ixlaslı möminlər, Allahdan qorxan mömin Qeyd etdim ki, Ramazanı səbirsizliklə gözləyir. Bilir ki, Ramazan ayı böyük savablarla dolu bir aydır. Ramazan ayında Allah Taala nə qədər qullarını bağışlayır, onları cəhənnəm odundan xilas edir, cəhənnəm odundan qoruyur. Ramazan ayında nə qədər günah insanlar var, günahkar insanlar, günahlar üçün kəffarədir. Məgər belə aya sevinməmək olar? Nə qədər savablar, əzirlər səsən bu Ramazan ayında var. Qur'an-ı Kerim Ramazan ayında nazil olub. Qədir gecəsi. Qədir gecələri var. Bu gecələrdə hər bir müsəlman faydalanır ki, əgər o günə, o gecəyə müvəffəq olarsa, Allah təala keçmiş günahlarını bağışlayır. Kim bundan istəməz? Kim Ramazan ayında imanla və savabını Allah da umaraq keçirərsə, Allah onun keçmiş günahlarını bağışlayar. Kim Ramazan ayını gecələrini namazda keçirərsə, Allah onun günahlarını bağışlayar. Kim bunu istəməz, qardaş? Hər bir sadiq mümin, Allahdan qorxan mümin, vallahi bu ayı səbirsizliklə gözləyir. Və sələflər də bu aya çatmamışdan qabaq həmişə dua eləyərdə ki, Allah təala onları Ramazan ayına yetişdirsin. Ramazan ayından çıxandan sonra da bir neçə ay Ramazan orucdan qəbul olmasını Allahdan istəyərdilər. Yəni, bu da sələf salihin yolundandır. Biz də gərək özümüzə sələf edirik, onların gərək yoluna tabi olaq. Onların getdiyi yol haqq yoldur, onların getdiyi yol bərəkətli yoldur, hidayət yoludur və onlara tabi olmaq lazımdır. Və dediyim kimi, Ramazan ayı, qardaşlar, tərbiyəvi bir aydır. İnsan özünü tərbiyələndirir. Ramazan ayı bizə nə öyrədir, qardaşlar? Ramazan ayı bizə ixlaslı olmağı öyrədir. Ramazan ayı bizə ixlaslı olmağı öyrədir. Çünki insan Ramazanı oruç tutanda, yəni bu digər oruçlardan fərqlidir, nafilə oruçlarından. Çünki haradasa insan nafilə oruca nədir? Gizli əməldir. Haradasa bəzi insan kimdəsə, Riyakarlıq olsa, vəsifsə versə şeytan istəyər, izhar eləsin ki, desinlər ki, maşallah, filan kəs nafilə oruclarını tutur. 13-ü, 14-ü, 15-i, 1-ci, 4-cü gün orucları, kimsə Davud ə.səlam orucunu tutur. Haradasa şeytan vəsifsə verə bilər ki, biraz özü izhar elə, eşitdiyi, qoy bilsinlər, səndə bu ibadətlər var, nafilə orucları. Lakin Ramazan elədir ki, özü kimə göstərsin, ham orucudur. Düzdür, ham orucudur. Yəni, sən bunu zaten gizlətməyə ehtiyac yoxdur. Çünki artıq Ramazan gəldi, ham bilir ki, bu artıq oruc ayıdır. Ramazan ibadətdir, fərz ibadətdir. Burada artıq gizlətmək şey yoxdur və özü də kiməsə göstərmirsən ki, hə, mən oruc tutmuşam. Deməli, burada ixlaslı olmağa öyrənirsən. Artıq ixlas üzə çıxır ki, hə, mən kiməsə göstərmək nə mənası var ki, hamı orucdur da, Ramazan ayıdır.
Və sən deməli belə tərbiyələndirib özünü bu ibadəti sırf kimə yönəldirsən? Allaha yönəldirsən. Çünki ibadətdə ixlas nədir qardaşlar? İxlas odur ki, insan itaətlərdə ancaq Allahı qəsd edir. Allahdan başqa heç kəsin üzrünü diləmirsən ibadətində. İbadəti kimə yönəldirsən? Allah Subhanahu və Taala. Və mükafatın kimdən gözləyirsən? Allahdan. Və Ramazan orucu da, Ramazan ayı da qardaş, sənə ixlaslı olmağa gəlir. Artıq heç kimə özünü göstərməyə ehtiyac yoxdur. Deməli, ibadəti kimə yönəltməsən, məcbursan, Allaha yönəldəcəksən. Deməli, sənə ixlaslı olmağa gəlir Ramazan ayı. Və Allah Subhanahu Taala da Qudsi hədisdə gəlir, Peyğəmbər sallallahu əleyhi və səlləm Rəbbindən rəvayət edəndə Allah Taala nə deyir ki, bu oruc mənim üçündür. Hər bir Adəm oğlu əməli özü üçündür, orucdan başqa. Bu mənim üçündür, onun mükafatını da mən verəcəm. Və bunu bilən eşidə hər bir ixlaslı qul deyir ki, Subhanallah, yəni bu oruc deməli mən kimə tutmalıyam? Baş ancaq Allaha tutmalıyam. Artıq ixlaslı olmağa öyrənir. Və burdan da bir fayda götürür bəzi alimlər, həmçinin Şeyx Hüseynin buyurur ki, Allah Subhanahu və Taala burada deyir ki, Adəm övladın bütün əməli onun özü üçündür, orucdan başqa onu mənim üçündür, onun mükafatı özüm verəcəm. Deməli, alimlər burdan fayda götürür ki, o şəxslər ki, müflislər bilirsiniz kimdir qiyamət günü, insanların haqlarına girirlər və onların savlarından kimi haqqına ona veriləcək. Deyir ki, Allah subhanətə burada orucu əl vurmayacaq. Orucundan həmən insanın payı yoxdur. Çünki Allah Taala bu qüdsəsə deyir ki, o mənim üçündür, onun mükafatını mən verəcəm. Yəni, Allah Taala bu ibadəti kimi aid edib özünə. Onun mükafatı özünə xas edib. Bu orucu özünə xas edib. Onun gibi bəzi alimlər deyirlər ki, hətta deyir, o insanlar ki, qiyamət ki, müflislər, onların sablarından başqasına verilsə, kimə ki, zülüm eləməyib, deyir, Allah Taala onun ixlasına, onun orucuna əl vurmayacaq. Yəni, onun orucundan o insanların payı yoxdur. Digər əməllərindən götürə biləcək. Digər salih əməllə, sablarından gedir, amma orucun sabına əl dəyməyəcəklər. Burada görə oruc tutmağın, Ramazan ayının, orucun nə qədər böyük bir fəziliyyətinə dair edilir. Onun gibi ixlaslı olmaq mühümdür, qardaşlar. Allah Taala bizə ixlaslı olmağa əmr edir. İxlaslı olmayacaqsan, əməlin zay olacaq. Vallahi insanların razını qazanmağa çalışsan, zaten qazana bilməzsən. Bir gün razı qalacaqlar, sabah nəsə bir şey olsa, səndən narazı qalacaqlar. Ona görə onların razını qazanmaq üçün çalışmaq lazımdır. Bu, riyakarların sifətlərindəndir. Mömin bütün əməllərində Allahın razını güdməlidir. Hər bir əməlində. Allah səndən razı qalmayandan sonra qoy bütün insanlar səndən razı qalsın. Sənin üçün bir faydası var, heç bir faydası yoxdur. Qiyamət günü hamı sənin əleyhinə olacaq. Amma Allah Taala səndən razı qalsa, bütün cümlə aləm səndən narazı olsun, sənə heç bir ziyanı yoxdur. Sonda hamı Allahın qarşısında cavab verən, səni mükafatlandıran da Allah olacaq. Deməli, bu ay bizə oruc ayı, bu Ramazan ayı bizə ixlaslı olmağı öyrədir. Və bunun əksi olan riyakarlıq çox təhlükəli bir şeydir. Çünki insan əgər riyakarlıq olarsa, riyakar olarsa, əməllərinə riya girərsə, həmən əməli puç eləyər. Və onun mükafatını Allahın yanında tapmayacaq. Necə ki, hədislərin birində gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sizin üçün ən çox qorxduğum kiçik şirkdir. Dillər nədir? O dil riya. Sonra deyir ki, Allah Taala qiyamət günü o kəslərə deyəcək. Hər kəsi cəzalandırdığı, hər kəsi əməlinə görə onları hesaba çəkdiyi gün o insanlara deyəcək ki, gedin kimin yanında ki özünüzü göstərirdiniz, gedin onların yanına. Baxın, görün, mükafatınız onların yanında var. Bu nə deməkdir? Yəni ki, əgər sən ibadətində Allahdan başqasını ummusansa, yaxşı, qiyamət günü Allah hamını hesaba çəkdiyi zaman və salih əməllərə görə mükafat verdiyi zaman kimin ki yanında özünü göstərirdin? Kimin üçünsə namaz qılırdınsa, kimin üçünsə oruç tuturdunsa, kimin ki razını qazanmaq üçün, özünü göstərmək üçün, eşitdirmək üçün sədəqə verirdinsə, həcc edirdinsə, ged onun yanına. Gör, mükafatın onun yanında var yoxsa yoxdur. Tapacaq mükafat onun yanında? Tapmayacaq. Qiyamət günü cəzalandıran, mükafatlandıran kimdir, qardaş? Allah subhanahu taaladır. Qiyamət günü sahibi kimdir, qardaş? Allahdır. Allahın yanında haqq hesab çəkəcək. Cəzalandıran da odur, mükafat verən də odur. Və ona görə sən əgər əməllərinin mükafatını istəyirsənsə, əməlləri Allahdan başqa üçün eləmək ki, qiyamət günündə mükafatını Allahın yanında görəsən. Və ona görə də Allah subhanahu taala ixlaslı qullarını müjdəliyir, onların böyük əcirlər sahibi olduğunu bildirir. Necə ki, ayədə gəlir, Allah subhanahu taala zikr edir, bəzi kəsləri əməllərini yəni qeyd edir ki, yaxşı əməllər görərlər, sədəqə verərlər, insanlar arasını islah edərlər, onların mükafatı olduğu nədir? Deyir ki, وَمَنْ يَفْعَلْ ذَٰلِكَ اِبْتِغَى مَرْضَاتِ اللّٰهِ فَسَوْفَ نُؤْتِيهِ اَجْرًا عَظِيمًا.
Kim bu şeylərdən hər hansı birini Allahın üzünü diləyərək eləyərsə, onun üçün böyük əzəmətli bir əcr verərik. Deməli, ixlaslı olarsan, mükafatı kimin yanında tapacaqsan? Allah subhanətən yanında. Deməli, Ramazan ayı səni nəyə öyrədir? İxlaslı olmağa öyrədir. Çünki artıq bu ibadəti Allahdan başqa yönətməyin heç bir anlamı yoxdur. Ham orucudur, sən də orucsan. Özünü kimə göstərəcəksən? Heç kimə. Artıq ixlas üzə çıxır və öyrənirsən ixlası. Bir ay ibadətində ixlaslı olsan, gör növbəti aylarda sənə nə qədər yardım eləyəcək. Artıq nəfsini tərbiyələndirmiş sayılırsan, qardaş. Nəfsini təzkiyə etmiş sayılırsan, təmizə çıxartmış sayılırsan. Onun ki, əlhəmdülillah, bu ay bizə ixlaslı olmağa öyrədir. Bu ayın faydaları çoxdur, saysaq qutarmaz. Həmçinin bu ay bizə, qardaşlar, təqvalı olmağa öyrədir. Təqvalı olmağa öyrədir. Necə ki, Allah Taala Quran-ı Kərimdə buyurur ki, Ya eyyuhəl-ləzînə əmənu, kutibə aleykumus-siyamu kəmə kutibə aləl-ləzînə min qablikum, ləalləkum təhtəqun. Ey iman gətirənlər, sizdən əvvəlkilərə fərz olduğu kimi, oruç tutmaq sizlərə fərz olundu ki, bəlkə təqvalı olasınız. Deməli, Ramazan ayı sənə nəyi öyrədir, qardaş? Həmçinin təqvalı olmağı öyrədir. Təqva da nədir? Təqva Allahın fərz etdiyi ibadətə yerinə yetirib, qadağalarından çəkinmək. Yəni, bir sözlə, əmrləri yerinə yetirib, haram şeylərdən, qadağan olunmuş şeylərdən çəkinməkdir. Ramazan ayında bu şey üzə çıxır. Məgər Ramazan ayında Allah Taala sənə fəcr doğandan ta məğribə qədər yib içməyə qadağan eləmir, eləyir. Hələ bu halal olan şeylərdir, ha, hələ haramlar deyil. Sənə qadına yaxınlaşmağa, həyat yolda yaxınlaşmağa sənə qadağan edir. Qadağan, bu hələ halal olan şeylərdir. Gör, insan halaldan çəkinirsə, gör, indi haramlara qarşı necə olacaq bunun halı, örgəşəcək. Və gər halallardan çəkinməklə Allahdan qorxursa, deməli, haramlardan çəkinməkdə buna daha çox kömək eləyəcək bu ay. Təqvası ona kömək eləyəcək. Çünki bu artıq halaldan çəkinir. Çünki yeyib içmək, kişinin öz həyat yoldaşı ilə yaxınlıq eləməsi halal bir şeydir, düzdür? Haram deyil ki. Lakin sən Ramazanda müəyyən vaxt var. Fəcr doğandan ta məğribə kimi halal olan şeydən çəkinirsən. Gör, indi haramlar necə? İnsan haramlardan da çəkinir. Niyə? Orucu savabın nail olsun deyə, orucu kamil olsun deyə, orucu batil olmasın deyə. Amma əgər təqvalı olmasa, Allahın ona bu müəyyən bir vaxtda qadağan etdiyi şeyi yerinə yetirərsə, üstəlik digər hələ bu halallardır, çəkinir. Haramlardan da çəkinməsə, orucu zay olacaq və ya batil olacaq və yaxud da ki, savabı az olacaq. Çünki Allah Subhanahu və Teala'nın yəni orucda ola-ola, Ramazan ayında oruç tutub da onun qeybət etməsi, nəmmamlıq eləməsi, yalan danışması, cahillik etməsi, fuş əməlləri bu cür halda oruçmasına Allahın ehtiyacı varmı? Yoxdur, qardaş. Deməli, sən haramlardan çəkinməlisən, təqvalı olmalısan ki, Allah səndən razı qalsın, sənin orucundan razı qalsın və orucu qəbul eləsin. Çünki belə olmasa Allah Taala sənin orucu qəbul etməz. Nəyə ki, hədisdə gəlir, Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, kim ki yalan danışmağı və cahilliyi, yəni pis əməlləri tərk eləməzsə, onun yeyəcəyini və içəcəyini tərk eləməsinə Allahın heç bir ehtiyacı yoxdur. Düzdür? Çünki Allah subhanətə Allah gözəl olanı qəbul eləyir, gözəl olanı sevir. Lakin sən oruç tutursan, bununla yanaşı insan əgər cahillik etsə, yalan danışsa, günah işlər görsə, onun orucuna Allahın ehtiyacı yoxdur. Yeməyini, içməyini tərk eləməsinə Allahın ehtiyacı yoxdur. Deməli, sən bu ayda təqvalı olmasan. Dedi ki, Allahdan qorxursan, halallardan çəkindin ki, ibadətin batil olmasın. Çünki yeyib içərsənsə, bilərəkdən, həmən orucun sənin batil olacaq. Və ya qadına yaxınlaşarsa, ibadət batil olacaq. Gör, indi haramları etsə necə? Ondan da pisdir. Allahın ehtiyacı yoxdur beləsini yeməyini, içməyini tərkib. Artıq ona nə qalır, qardaş? Yorğunluq, aclıq. Heç bir fayda əldə eləmir orucundan. Bu ayda insan gərək fürsətdən istifadə eləsin, Allahdan qorxsun. Və təqvalı olmağı öyrədir bu ay sənə. İxlaslı olmağı öyrədir bu ay sənə. Çünki ixlas olmazsa, insanda təqva olmazsa, ibadətlər ondan qəbul olunmaz. Çünki Allah Taala başqa bir ayədə deyir ki, Allah Taala təqvalı olanlardan qəbul edər. Təqvalı olmaq nədir həmən əməldə? Kitab və sünnət üzərində olarsa əməl, yəni ixlaslı şəkildə olarsa və sünnət tabi olarsa əməlində, Allah ondan qəbul eləyəcək. Və onları böyük mükafatlar gözləyir, təqva əhlini, ixlaslı olan kəsləri. Necə ki, bəzi misallar gətirdik. 7 sinif insan var, qiyamət Allahın kölgəsindən kölgələnəcəklər. Onlar kimlərdir, qardaşlar?
Adil hakim, adil hakimdir. Yəni hökmündə adilinə hökm verir. Bir-birini sevən iki qardaş sevəndə də bir-birini Allah üçün sevirlər. Həmçinin qəlbi məscidə bağlı olan, sədəqə verən, təkliyə qaldığı zaman qəlbi gözü yaşla dolan, Allah qorxusundan. Qəlbi məscidlərə bağlı olan bir gözəl qadın, adlı sanılan qadın onu cinayət çağırdı zaman Allahdan qorxub yaxınlaşmayan. Təsəvvür bu adamın əgər ixlası, təqvası olmasaydı Allah Taala onu qoruyardı. O kölgədə qiyamət kölgələnərmi? Əgər ixlaslı şəkildə hakim hökm verməsə, ixlaslı bir şəkildə hökm verənlər çoxdur. İnsanlar arasında hökm verənlər çoxdur. Nə qədər qazilər var, lakin qazilərdən 3 qazi varsa ikisi cəhənnəm odundadır. Çünki haqqı ilə hökm vermir. Allahdan qorxmur hökm verəndə, zülm edir. Əgər onlar ixlaslı olmazsa, iki müsəlman qardaş bir-birini sevəndə ixlaslı şəkildə Allahın razını qazanaraq görüşər və bu şəkil üzərində ayrılmazsa, təqvalı olmazsa, sədəqə verdiyi zaman sədəqə verər və sədəqəsini gizlədər. Elə verir ki, sağ əlin verdiyin solan xəbər yoxdur. Əgər ixlaslı olmasa, yoxsa ixlasın əlamətidir. Təqvanın əlaməti. Əgər bu ixlaslı şəkildə, təqvalı şəkildə bunları eləməzsə, o qiyamət günü, o dəhşətli bir gündə, o kölgədə kölgələnə çəksin olarmı? Əlbəttə olmaz, qardaş. Deməli, burada ixlasın, təqvanın səmərəsi üzə çıxır. O məşhur hədisi bilirsiniz, bir fahişə qadın olur. Bizdən əvvəlki ümmətlərdə. Bir it görür, it susuzdan yanır. Artıq torpağı yalır. Quyudan öz əhqabısından, quyudan su çıxardır, ona su verir içməyə. Əməlində ixlas nə olur? Nə deyir Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə? Deyir ki, Allah da onun günahını bağışladı buna görə. Bax, fahişə qadındır. Bir dənə bu əməlinə görə Allah da onun günahlarını bağışlayır. İndi sən təsəvvür et, bu adam ixlaslı olmazsa, bu qadın. Allah onun günahlarını bağışlayar. Necə ki, İbn Teymiyyə rəhmətullah deyir ki, nə qədərdir fahişə qadınlar var, deyir, itlərə su verir, deyir. Lakin hər bir halı bunun kimidir, hamısını Allah da bağışlayır. Bütün günahlarını yox. Deməli, onda görə necə ixlas var idi ki, necə gözəl niyyəti var idisə, necə təqvalı Allahdan qorxdu, ixlaslı oldu. Rəhm elədi o heyvana, Allah da onun günahlarını bağışladı. Deməli, bu ay sənə, qardaş, ixlaslı olmağı öyrədir. Bu ay sənə təqvalı olmağı öyrədir. Necə ki, sələflərdən biri deyir ki, ey nəfs, öz nəfsinə müraciət edir. Deməli, nəfsindən hesaba çəkmək lazımdır. İnsan öz nəfsini gərək həmişə hesaba çəksin. Özü mühasibə eləməlisən. Deyir, ey nəfs, ixlaslı ol ki, xilas olasan. İxlaslı olmasan, xilas olmayacaqsan. İxlaslı olmasan, şeytanın vəsvəsəsi sənə çox toxunacaq. Bax, iblis Allaha nəvəd verir. Deyir, mən sənin qullarını azdıracam. Hamısını? Yox. Kimlərdən başqa? İllə ibadəkə minhumul muxlasın. Sənin ixlaslı qullarından başqa. İxlaslı təqvalı qullara iblisin vəsvəsələri toxunmaz. Şeytanın vəsvəsələri toxunmaz. Ona heç bir şey deyə bilməz. Çünki ixlaslıdır, təqvalıdır. Ona görə bəzi sələflər deyirlər ki, yəni ixlaslı olmaq onun səmərəsindən deyir, vəsvəsələrin və riyanın qarşısını alır, onun qarşısını kəsir. Bəzi insanların vəsvəsələrdir, çoxlu vəsvəsə gəlir ona. Ona demək lazım ki, çoxlu ixlaslı olduğu günə. Əməllərində ixlası artır. İxlaslı olan kəsin, kim ixlaslı olarsa, şeytanın vəsvəsələri, riyakarlıq ondan uzaq durar. Bəzi insanlar vəsvəsəlidir. İxlaslı olmaq lazımdır, qoy ixlasını müalicə eləsin. Müalicə eləsin ki, şeytanın vəsvəsələrindən də xilas olsun. Deməli, bu ay bizə, qardaş, ixlaslı olmağı öyrədir. Bu ay bizə təqvalı olmağı öyrədir. Eləcə də bu ayın səmərələrindən, qardaşlar, qardaşlıq münasibətləri. Qardaşlıq münasibətlərini möhkəmləndirir. Necə? Bax, hamı görürsən, Ramazan ayıdır, bir yerdə iftar edir bir vaxtda. Sən saat 8-də iftar edirsən, o birisə saat 10-da yox. Məğrib namazı. Azanı verilən kimi hamı iftar edir və ondan qabaq da səhur eləmir, hamı bir vaxt edir. Sən azandan bir saat sonra, mən bir saat qabaq və ya 15, xeyr qardaş, hamı eyni vaxtda, fəcr doğanda artıq qutardın. Ondan qabaq yeyirsən, səhur edirsən, ən əfsəl də nə vaxt səhur eləmək? Ta axırıncı vaxta qədər, çox bərəkətdə olur onda. Bərəkət var səhurda. Və ümmət xeyir səsində olar ta ki səhuru gecikdirənə qədər, nə qədər Peyğəmbər sallallahu əleyhi və səlləm deyir. Deyir, ümmət xeyri çəksin olacaq ta ki səhuru gecikdirənə qədər. Çalış ən son vaxtı ilə saat 2-də yemək yeməm, mən artıq yedim, içdim, qutardı. Səhər orucam, yox, elə eləmə. Çalış dur, bir stəkan da olsa su, bir damcı su da olsa, necə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, qurtum su ilə də olsa belə səhur elə. Səhurda bərəkət var. Hamı eyni vaxtda səhur eləyir, hamı eyni vaxtda iftar eləyir və hamı fərəhlə gözləyir bunu. Eləcə də bax, taravih namazlarına gedirik, cəmaət namazları, hamı bir yerdə olur ki, Ramazan ayıdır. İbadət ayıdır, qiraət ayıdır, namaz qılmaq ayıdır. Hamı bir vaxt olur, düzdür. Və eləcə də fikir verirsən,
aclıq keçirsən, kasıbların halına artıq sənin canın yanır. Sən kasıbın halını artıq bilirsən. Bəzən qafillikdə oluruq. Cahillik olur, qafillik olur. O özümüz tox aclardan xəbərimiz yox. Lakin Ramazan ayı sənə acların halını göstərir, bildirir. Artıq onların nə istədiklərini özün də istəyirsən. Çünki aclığa dözmək biraz çətindir. İnsan ac olanda yemək yemək istəyir. Demək, sən ac olanda artıq acların halından xəbərin olur. Qafil idinsə, çox fikirləşmirdinsə, artıq fikirləşsən ki, doğrudan da aclıq nə çətin bir şeydir. Gör nə qədər müsəlman qardaşlarım var, acdırlar. Bir loxma çörək tapıb yeyə bilmirlər. Artıq səndə onlara qarşı rəhmət hiss oyanır. Səndə onlara qarşı sevgi, məhəbbət hiss oyanır və çalışırsan ki, kiməsə yaxşılıq edəsən. Bir ac adam gördünsə, kasıb adam gördünsə, çalışırsan ki, ona sənə Allahın verdiyi nemətlərdən, ruzi ona da verəsən. Kimisi iftar verir, iftar süfrəli açır bəzi qardaşlar üçün və ya kasıb insanlar üçün və ya fitrə zəkatı çıxardırsan sonda. Görürsən, kasıb axtarır, aparıb varlığa vermirsən fitrə zəkatını. Çünki kasıbların halı bəllidir, artıq sən kasıbların halını öyrənmisən. Deməli, bu ay sənə nə öyrədir qardaş? Bax, qardaşlıq münasibətləri möhkəmləndirir. Qardaşlarına qarşı, xüsusilə kasıb qardaşlarına qarşı rəhimli olmağı, mərhəmətli olmağı öyrədir. Onlara qarşı yumşaq olmağı öyrədir. Çalışsan ki, onları sevindirəsən. İftar verməklə və yaxud fitrə zəkatı, həmçinin bu ayda sədəqə ayıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm Ramazan ayında çox səhabətli olardı. Xüsusilə Cəbrail əleyhissəlam görüşdüyü zaman və son günlərdə, son 10 gündə daha çox səhabətli olardı. Və sənə müsəlman kasıb qardaşlarına yardım eləməyi öyrədir sənə. Baxırsan, qardaşlıq münasibəti üzə çıxdı. Ramazan ayı sənə həm də nə öyrətdi qardaş? Qardaşlığı. Necə qardaş olmaq lazımdır? Mehriban olmaq lazımdır. Bunu öyrədir Ramazan ayı sənə. Qardaşlarına qarşı faydalı olmağı, faydalı bir müsəlman olmağı öyrədir sənə qardaş. Və Allah Subhanahu va Taala da necə hədisdə gəlir Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki, Allah ən sevimli olan insanlar, ən sevimli olan insan insanlara qarşı ən çox fayda verən insandır. Nə qədər çox sənin xüsusilə müsəlmanlara, möminlərə nə qədər çox faydan dəyəcəksə, bil ki, Allaha ən sevimli əməl budur. Və Allaha inşallah sevimli qulsan. Allah kimisə Allah Subhanahu va Taala müsəlmanlara yardım etməyə müvəffəq edibsə, vallahi sevinsin. Allah da hər kəsə müvəffəq eləmir. Sevinsin ki, Allah onu müvəffəq edib bu gözəl bir əmələ, bu əzəmətli bir əməldir. Müsəlmanlara fayda vermək, müsəlmanlara yardım etmək fərq etməz. Sir mənəvi olsun, sir maddi olsun, sir fiziki olsun, fərq etməz qardaş. Nəyi bacarsansa fayda verir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Mən istatı ən yan fəəxə fəliyəfəl. Kim öz qardaşına fayda verməyə bacarsa qoy eləsin. Elə fayda verməyə elə qardaş. Bacarsansa elə fayda vermək. Yerin fərq etməz. Hansı növ fayda olursa olsun, fərq etməz. Faydalı olur. Əlinə bir səkən su tökə bilirsən, dəstəmaz anında su tökə bilirsən, get tök fayda ver qardaş. Kömək edirsən. Nəsə qaldırmaq lazım qardaş. Ev tikirsən, remont edirsən, nə bilim. Nəsə ehtiyac var qardaş, gəlim kömək edeyim. Fayda verməyə bacarırsan, gücün, qüvvətin varsa ged elə qardaş. Axirətini qazanırsan. Savabları qazansın və Allahın yanında da görəcəksən. Əgər xilaslı olarsansa, insanların yox, Allahın razını qazanmaq edəcəksənsə, vallahi Allahın yanında mükafatını görəcəksən. Deməli, bu ay sənə qardaşlığı öyrədir. Peyğəmbər sallallahu aleyhi və səlləm nə deyir, qardaş? Deyir ki, Allah üçün ən sevimli olan əməllər, birinci deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm, insanların ən sevimlisi Allaha ən çox faydalı olanıdır. Sonra deyir ki, insan əməllər içərisində Allaha ən çox sevimli olan əməllər bir müsəlmanın qəlbinə sevinc bəxş eləməyin. Hansı yolla olursa olsun. Əgər bir müsəlmanın qəlbinə sevinc bəxş eləmsənsə, bu gözəl əməl Allahın sevdiyi əməldir. Kimsə kədər hüzün içindədir. Sevindir onu hər hansı bir əməllə. Qoy qəlbi sevinsin. Deyir, əgər onun qəlbinə sevinc bəxş etməyi, onun borcunu ödəməyi, onun aclığını aradan qaldırması, hər hansı bir onun sıxıntısını aradan qaldırması Allah üçün ən sevimli olan əməllərdir. Sən bu əməllərlə onun qəlbinə sevinc bəxş edirsən. Allah təala bu əməli sevir. Sonra deyir Peyğəmbər sallallahu aleyhi və səlləm, deyir, bir müsəlmanın ehtiyacını ödəmək üçün onunla bir yerdə getməyim, bu məsciddə, öz məscindir, bu məsciddə bir ay etiqaf etməkdən mənim üçün daha sevimlidir. Təsəvvür edirsən, etiqafdan çıxmaq, bir müsəlman ehtiyacını ödəmək üçün etiqafdan çıxırsan, lakin nəyə görə? Müsəlman qardaşının ehtiyacını ödəmək üçün. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, bir qardaşımın ehtiyacını ödəmək üçün mənimdir, onunla bir yerə getməyim, bu məsciddə bir ay etiqaf etməkdən mənim üçün daha sevimlidir. Bu nəyə göstərir? Qardaşlıq münasibətini. Qardaş olmağı, bir-birinə qarşı sevimli, mərhəmətli olmağı, yardımsevər olmağı öyrədir sənə bu ay. Və beləsində mükafatı qiyamək Allah qarşısında böyükdür, qardaş. Faydan keçici olmalıdır. Özündə qalan fayda başqa şeydir.
Adam var namaz qılır. Sənin namazdan mənim üçün faydam yox, düzdür? Oruç tutmaqdan, etiqaf eləməyindən mənə bir fayda var. Gecə namaz qılırsan, nafilə namazları. Mənə bir faydası var. Nafilə oruçlar yox. Lakin keçici faydalar daha əfsəldir. Kiməsə faydan dəyir. Ötürücü faydadır. O daha əfsəldir. Düzdür, həmişə yox. Amma belə hallarda bəzi nafilə ibadətində əfsəl olur. Əgər vaxtındadırsa. Ola bilər, misal üçün, o vaxt etiqaf etmək vaxtı. Lakin bir müsəlmanın sənə ehtiyacı var. Və sən bilirsən ki, sən ona ehtiyacını ödəyə bilərsən. Başqa birisi yoxdur. Həmən anda etiqafdan çıxmaq daha əfsəldir. Nəinki etiqafda qalmağın. Ona görə bu niyə üçün keçici ötürücü faydadır. Etiqafda qalmağın sənin öz faydandır. Özünə qalır. Qasirdir. Buna deyirlər qasir fayda. Özünlə özünə aiddir. Amma ötürücü faydası başqasına dəyər sənin faydan. Onun üçün müəyyən vaxt var. Əgər elə vaxtlar var ki, orada ötürücü fayda daha əfsəldir. Ola bilər, misal üçün, azan sübh namazından sonra ən əfsəl ibadətlər hansı qalır? Səhər axşam zikir eləmək, düzdür? Səhər zikirdən eləmək. Sən onda Quran oxusan, sən hansı əfsəldir? Quran oxumaq yoxsa zikir eləmək bu zikirləri? Ümumi götürsək, Quran oxumaq, Quran tilavət ən əfsəl zikirdir. Lakin sən həmin vaxtda səhər zikirdən eləsən, o daha əfsəl əməldir. İndi təsəvvür elə ki, o momentdə bir müsəlman sənə ehtiyacı var. Çünki səhər zikirləri, axşam zikirlərini böyük əcirlər var, düzdür qardaş, nə qədər savablar gəlir bu haqda. İnsan hər hansı bir zikir deyərsə o zikirlərdən birində, dənizin köpüyü qədər günah olsa Allah günahlarını bağışlayar. Zaten hamının istədiyi də budur, düzdür. İsmail əleyhissalam nəslini neçə qul azad etmiş olarsan, nə qədər zikir var, deyirsən, deyir, hər addımına günah, hər, onun üçün 7 dərəcə var, nə qədər savablar var. Kim eləyərsə bu zikirləri, məsələn, orada müəyyən zikirlər var. Onun kimisi heç kəs bu yaxşı əməl etmiş salimiz və s. fəzilətlər, savablar var. Lakin o momentdə bir müsəlmana yardım eləməyin, nəsə bir şey oldu, sən çıxıb gedməlisən, zikir eləmirsən, eləyə bilmədin. Müəyyən bir müsəlmanın, hər hansı bir müsəlmanın sənə ehtiyacı var. Artıq o momentdə sənin o müsəlmana ehtiyacına kömək etməyin, onun ehtiyacı ödəməyin daha əfsəldir. Nəinki oturub zikirləri verəməyin. Deməli, bu ay nəyə öyrətdi qardaş? Qardaşlığı, qardaşlı münasibətlərini, qardaşlı müsəlmanların bir-birini sevməyini öyrədir. Biz də bu ayda əgər faydalanmasaq, biz bu ayda tərbiyələnməsək qardaş, fürsətdir vallahi, asandır. Sözü ki, Allahın müvəffəq etdiyi kəsləri üçün, yüngülləşdiyi insanlar üçün asandır. Bu ayda da biz bu nemətdən, bu fürsətdən istifadə edə bilməsək, qardaş, o bir aylarda bizə çətin olacaq. O bir aylarda hər gün oruç tutmursan, o bir aylarda hər gün məscidlərə getmirsən, o bir aylarda hər gün gecə namazı qılmırsan, fürsətdir bu ayda sənin özünü tərbiyələndirmək üçün. Quran oxumaq, namazlar, qiyamda keçirmək fürsətdir. Qardaşlıq münasibətləri möhkəmləndirmək, müsəlmanlara qarşı rəhimli, mərhəmətli olmaq sənə öyrədir, fürsətdir. O bir aylarda bu fürsətləri tapmayacaqsan. Və kim ki özünü düzəldədirsə, onun halı daha yaxşı olacaq. Və sələflər də həmişə əməlin qəbul olmasını hardan bilərdilər, təxmin, yəni ümid eləyərdilər. İnsan halı da yaxşıladı, o dəyişərsə, bunlar deyirlər ki, Allah təala əməli ondan qəbul elədi. İnsan tövbə eləyəndə, tövbə görsən, tövbə edir. İnsan var, tövbə edir. Halı dəyişməyəli, həmin kimi qalır. Ondan da pis olur. Deməli, Allah tövbəsini qəbul eləmədi. Sadiq olmuyor tövbəsində. Nasuh tövbə eləməyib. Ay, insan var, tövbə etdikdən sonra halı yaxşıdan yaxşıya dəyişir. Pis idisə yaxşı olur, yaxşı idisə ondan da yaxşı olur. Həmsə belə əməllər də elə. Əməlin qəbul olmasının əlamətlərinə görə sələflər deyirlər ki, halının öz halının yaşlığa doğru dəyişməsi. Əgər yaşlığa doğru dəyişibsə, inşallah ki, Allah onun əməlini qəbul eləyib. Və bu ayda biz özümüzə gəlir, islah eləyək, özümüzü düzəldək, müsəlmanlara qarşı rəhimli olaq, çoxu onlara da nəsiyyət eləyək. Həm özüvə, həm digər nəsiyyət, həm də qardaş bu ayda bəzi qardaşlara nəsiyyətim odur ki, xüsusən işləyən qardaşlara, çalışan qardaşlara çalışıb bu ayda işlərini azaltsınlar. Və həm öz işçilərinə qarşı biraz yumşaq olsun. Çünki işləmək bilirik, hamı istəyir ki, çörək pulu qazansın, kiməsə möhtac olmasın. Lakin bu ayda biraz fürsət vermək lazım ki, həm özün, həm də işçilərin də Allaha layiq şəkildə ibadət eləsin. Görürsünüz, bəzi yerlər var, məsələn, müsəlmanlar işləyirlər. 7-8 saat iş rejimidir. Bazar olsun, ticarət olsun, nə bilim, şirkət olsun, hər hansı bir yer olsun. Çalış işçilərinə biraz fürsət ver ki, bu ayda Allaha çox zikr etsin. Sənin savabı var, qardaş. Bir xeyrə səbəb olarsansa, onların savabından kimsə tabi olarsa bu xeyrə, onların savabından həmin səbəbkara da savab var. O səbəb olan insana da savab var. Sənə gəl öz işçiləri və öz yoldaşları imkan yaratsan ki, Allaha daha çox ibadət etsinlər. Allah daha çox zikir eləsinlər, çoxlu Quran oxusunlar. Çünki bu ay Quran ayıdır, insan xətm eləməlidir, çalışmalıdır, xətm eləsin. Fürsət yaratsan onlar üçün, gör nə qədər savab qazanarsan. Sözsüz ki, bəzi qardaşlar bundan istifadə eləyib, hə,
İbadət aydı. Müdürə deyir ki, bizə imkan ver, biraz ibadət et. Sonra gedir yatırlar. Günlərini yatmaqla keçirsə onlara yox. Onlara deyir ki, qardaş, hilə işlətmək lazım deyil. Əgər görsən ki, doğrudan sənin işlərin arasında həris olan var, ibadətə həris olanlar varsa, ümumiyyətlə imkan gələk qoy, onlar da Allaha çox ibadət eləsin bu ayda. Fürsət bir aydır, qardaş. 11 ay özüvə işlə, özün üçün qazan. Bir ayda, bu bir ayda çalış ibadətdə keçir. Və öz işçilərimə də şərait yaradılan ki, onlar da Allaha çox zikr eləsinlər. Çoxlu ibadət etsinlər. Söz ki, hiləgərlərə aid deyil bu. Necə deyirəm, bəzi insanlar bu şeydən istifadə edirlər. Hə, imkan verin, ibadət elə, ibadət aydı, iş rejimini azaldın və s. Gedir yatır. Gedir vaxtını televizorun qarşısından keçirir, sonra da iftar vaxt gəlir. Orca artıq kişi deyir, mən oruçmuşam. Bunlara aid deyil bu, hiləgərlərə aid deyil. Lakin o kəslər ki, doğrudan da aydan faydalanmaz dilərsə, onlara fürsət yaratmaq lazım ki, qoy onlar bu aydan istifadə eləsinlər. Allah çox zik etsinlər, ibadət etsinlər, Quran tilavəti, namazlar. Çünki insan çox işləyəndə yorulur, qardaş. Nə düzəməlli Quran oxuya bilir, nə düzəməlli namazlara gedə bilmir. Düzdür? Yorğun arğın bunu dura bilmir. İnsan var, ümrəyə gedmək istəyir. Əgər fürsət varsa, işçilərimə şərait yaradıb gedib ümrə etsinlər. Əgər gedmək istəyirlərsə, imkanları varsa və sən də o şəraiti yarada bilirsənsə, yarat gedib ibadət etsinlər. Bu da savabıdır. Həm sənlə də onlar qazanacaq. Etdikləri hər bir əməldən sənə inşallah pay vardır. Amma Allahdan istəyirəm ki, Allah Taala bizləri bu ayı gözəl şəkildə keçirənlərdən etsin. Allah Subhanahu Taala bizi bu ayda faydalanan qullardan etsin. Bu əzəmətli aydır. Bu ay islah ayıdır. Bu ay tərbiyəvi bir aydır. Bu aydan da faydalanmasa nə zaman faydalanacağıq? Allah Taala bizi Ramazana çatdırsın. Ya Rabb bizi Ramazana çatdır. Allahım bizi Ramazana çatdır. Allahım bizi Ramazana çatdır. Və Ramazan ayında bizi ümrə edən qullardan et ya Rabb. Bizə ümrə nəsib et. Bizlərə ümrə nəsib et. Allahdan istəyirəm ki, Allah Taala bizi eşidib yaxşısına tabi olanlardan, faydalanan qullardan etsin. Subhanakallahumma wa bihamdik, əşhədu an la ilaha illa ant, əstəğfiruka və tubu ilayk.